Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Bari'il halaiki ecma'in. Ve sallallahu ala seyyidina Muhammedin ve alihit tahirin. Ve la'nallahu ala a'daihim ecma'in. Azizler, günahsız dakikalar verilişinin bugünkü mövzusu zahir ve batin hakkındadır. İnsanın başkalarının yanında hörmətli olması için onların gözünün önünde eyipsiz olması yeter. Əməllərinin gözəl olması yeter. Bu səbəb olar insan başkalarının gözünde hörmətli olsun, möhtərəm olsun. Bu səbəb olar insan başkalarının gözünde hörmətli olsun, möhtərəm olsun, hörmətli olsun. Möhtərəm olsun. Əgər insan başqalarının yanında bir eyibə, nöqsanlı bir şey yol verərsə, o zaman onların gözündə insan hörmətli olmaz, hörmətdən düşər. Demək ki, insanı hörmətli eləyən, möhtərəm eləyən onun eyibsizliyidir, nöqsansızlığıdır. Burada bir məsələ ortaya çıxır. Necə ki biz başqalarının gözündə eyibsiz görünməyə çalışırıq, bəs necə edək daxilimizdə həqiqətən eyibsiz olsun? Əzizim, əgər başqalarının gözündə eyibsiz olmağı bacarırsansa, təklikdə də, xəlvətdə də eyibsiz olmağı bacararsan. Əzizim, əgər başqalarının gözündə eyibsiz olmağı bacarırsansa, təklikdə də, xəlvətdə də eyibsiz olmağı bacararsan. Xəlvətdə də eyibsiz olmağı bacararsan. İnsan daxilinin gözəl olması üçün xəlvətdə eyiblərdən, nöqsanlardan uzaqlaşmaq yetər. Əgər sən cəmiyyətdə daha gözəl əməl sahibisənsə, öz ailə daxilində də bu cür olsan, sənin qəlbin büsbütün nuraniləşər və daxilin də zahirin kimi gözəl olar. Buna görə necə ki başqalarının hörmət qoyması üçün istəyirsən, çalışırsan, eyibsiz olasan onların gözündə ilk öncə özün özüvə hörmət qoy. O da hədis buyurur, Mən kərimət aleyhi nəfsu, hanət aleyhi şəhvətu. Hər kim özünə hörmət qoysa, şəhvəti sınar, nəfsi əmmarəsi sınar. Əzizim, sən özüvə hörmət qoyduqca eyibsizləşəcəksən. Sən özüvə hörmət qoyduqca daxilin də zahirin kimi gözəl olacaq. Belə bir deyim var, ya göründüyün kimi ol, ya olduğun kimi görün. Nə gözəl olardı insanlar göründüyü kimi daxillərində də o cür olaydılar. Nə gözəl olardı daxilimiz də zahirdə göründüyümüz kimi gözəl olardı. Odur ki, təklikdə heç kim olmadığı vaxtda belə insan nəfsi ilə baş-başa qaldığı zamanda belə özünə hörmət qoymalıdır, nəfsi əmmarənin tələblərinə uymamalıdır, şeytanın vəsvəsələrinə uymamalıdır. Qurani kərimdə uca Rəbbimiz daxili ilə zahiri eyni olmayanlar haqqında buyurur, Yəquluna bi əlsinətihim, mə ləysə fi qulubihim. Onlar o sözlər ki danışırlar, əslində o sözlər, o istəklər qəlblərindən gəlmir, sadəcə dilləri ilə, sadəcə ağızları ilə deyirlər, daxildən gəlmir. Dinimiz buna münafiq deyir. Allah bu xislətdən bizləri uzaq eləsin, inşallah. Uca Rəbbimiz müqəddəs kəlamında
daxili ilə zahiri eyni olanlar haqqında da buyurur. Buyurur onlar hər hallarında Allah zikrinə qərq edilər. Əlləzine yəzkurunəllâhə qiyamən və qu'udən və alə cunubihim. Onlar ayaq üstə olanda da, oturanda da, uzananda da Allah zikri ilə məşğul olarlar. Xəlvətləri də zahirdə göründüyü kimi olarlar. Hətta daha kamil, daha keyfiyyətli olarlar. Mömin xəlvətə çəkildikdə Allahla rabitəsi çoxalar. Əzizim, biz nə qədər ki xəlvətimizdə, ailəmizdə əməllərimizi düzəltməmişik, zahiri cəmiyyət içərisində göstərdiyimiz yaxşılıqların bizlərə bir faydası olmayacaq. Sizlərə bir Peyğəmbər səhabəsi barəsində danışmaq istəyirəm. İmanı ilə məşhur idi o şəxs. Adı Səd ibn Məaz idi. O bir gün dünyadan köçdü. Möminlər, Peyğəmbər belə onun dünyadan köçməsinə qəmləndilər. Peyğəmbər onun cənazəsində ayaq yalın iştirak elədi. Özü qəbrə qoydu. Hətta buyurdu, mələklər Sədin cənazəsində iştirak edirlər. Belə bir şəxs haqqında buyurdular, cənnət sənə mübarək olsun. Peyğəmbər buyurdu, xeyr, o indi əzab içindədir, qəbr əzabındadır. Çünki o ailəsi ilə sərt idi, bədəxlaq idi, ailəsinə qarşı yalnız bu cür idi. Odur ki, əzizlərim, nə qədər ki biz öz ailəmizdə, özümüzə yaxın olan insanlarla gözəl şəkildə rəftar etmirik, daxilimiz gözəl olmayacaq. Bunun yolu budur ki, insan evin içində, öz daxilində əxlaqını düzəltsin. Bunun yolu budur ki, insan evin içində, öz daxilində əxlaqını düzəltsin. Öz daxilində əxlaqını düzəltsin. Bir Arifdən soruşdular, öz övladımızla necə rəftar edək? Buyurdu, qonşu uşağı ilə rəftar etdiyin kimi. Necə ki, o gəlir sizə, onun qarşısına çay qoyursan, yemək verirsən, onunla xoş danışırsan, səhv etsə belə onu acılamırsan. Eləcə də öz övladı ilə də bu cür rəftar elə. Gərək insan özünə yaxın olan, ailəsi ilə, valideynləri ilə, övladları ilə gözəl şəkildə, gözəl əxlaq üzərində rəftar edə. Bu insanın daxilinin gözəlləşməsinə səbəb olacaq. Allaha an verək izzət və cəlalına bizləri zahiri və daxili gözəl olanlardan qərar versin. Və səlamu aleykum və rəhmətullahi və bərəkətuhu.